bilimlərinin geniş vüsət aldığı müasir dövrdə Azərbaycan cəmiyyətində müxtəlif elm sahələri üzrə biliklərin artırılması və rəqabətə dayanıqlı insan kapitalının formalaşdırılması mühüm əhəmiyyət kəsb edir. Davamlı sosial-iqtisadi inkişafın təmin edilməsi, hüquqi dövlət və vətəndaş cəmiyyəti quruculuğunun sürətləndirilməsi, mütərəqqi maarifçilik ənənələrini davam etdirmək sahəsində yeni səmərəli mexanizmlərin yaradılmasını şərtləndirir. Mayın 7-sində ölkə başçısı Azərbaycan Respublikasının prezidenti yanında bilik fondunun təsis edilməsi haqqında fərman imzalayıb. Fondun əsas məqsədi Azərbaycan Respublikasının əhalisini maarifləndirmək, dövlətin daxili və xarici siyasətinin, ictimai siyasi və sosial-iqtisadi proseslərin mahiyyətini ictimaiyyətə çatdırmaqdır. Ölkə əhalisini qloballaşma şəraitində cərəyan edən proseslər haqqında dolğun biliklər çatdırmaq, Azərbaycançılıq məfkurəsinin mahiyyətini, milli mənəvi və dini dəyərləri təbliğ etmək, gənclərin biliklərinin, bacarıqlarının, peşəkarlıq səviyyələrinin və dünya görüşlərinin inkişafına dəstək göstərmək, sağlam həyat tərzini, ətraf mühitin mühafizəsini təbliğ etmək, Azərbaycan tarixinin və mədəniyyətinin təbliğinə yönəlmiş tədbirlər hazırlamaq fondun başlıca vəzifələridir. Fondun fəaliyyətinin istiqamətləndirilməsini onun işinə ümumi nəzarəti ki, Maarifçilik Şurası həyata keçirir. Şuranın sədri Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadədir. Prezidentin 18 iyul 2014-cü il tarixli sərəncamı ilə Bilik Fondunun Maarifçilik Şurasının üzvləri təyin edilir. Şuranın tərkibinə millətlər arası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri, akademik Kamal Abdullayev, dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri Mübariz Qurbanlı, Dövlət İdarəçilik Akademiyasının rektoru Urxan Ələkbərov, Tibb Universitetinin rektoru Əhliman Əmraslanov, İslam Universitetinin rektoru Sabir Həsənli, xalq artisti, Teatr Xadimləri İttifaqının sədri Azərbaşın Nimətov, Milli Məclisin deputatı Professor Sahibə Qafarova daxildirlər. Yarandığı vaxtdan başlayaraq, Bilik Fondu bir-birindən maraqlı qardaşlaşmış məktəblər, dini abidələrdə tarixin izləri, Auditoria Plus, Ustad və Şəyirt, Docento Dissimus, Yaradılıq Fakültəsinin filialları, Epizod, Məscid Kitabxanası, Azərbaycan Elmi Xaricdə, Dünya Elmi Azərbaycanda, Azərbaycan Bayrağı kimi layihələr həyata keçirməyə başlayıb. Dini abidələrdə tarixin izləri Bilik Fondunun ilk layihələrindəndir. Layihənin əsas məqsədi Azərbaycan və Qafqazın digər bölgələrində yaşayan əhalinin maarifləndirilməsi, bölgədə olan tarixi məscidlərin, sineqovların, kilisələrin, məbədlərin və digər ziyarətgahların hər tərəfli tədqiqi, mümkün restorasiyası, dini abidələr barədə düzgün elmi tarixi biliklərin verilməsi, milli dini dəyərlərimizin qorunub saxlanması və gələcək nəsillərə ötürülməsidir. Layihənin icrası Bərdə İmamzadəsindən başlayır. Azərbaycan Milli Elmlər Akademiyasının alimləri, din xadimləri və yerli əhali, o cümlədən Bərdə ziyalıları, Bilik Fondunun dini abidələrdə tarixin izləri layihəsinə həvəslə qoşulublar. İl boyu bilik proqramı çərçivəsində həyata keçirilən qardaşlaşmış məktəblər layihəsi Azərbaycanın bütün bölgələrində əks-səda verib. İlkin mərhələdə ölkənin müxtəlif rayonlarında yerləşən 20 məktəb layihəyə cəlb olunur. Layihənin əsas məqsədi Respublikanın orta məktəblərində təhsil olan yeniyetmələrin biliyə marağının artırılması, Azərbaycan tarixinin və mədəniyyətinin, eləcə də vətənpərvərlik ruhunun təbliğidir. Layihənin gedişində müxtəlif bölgələrdən olan məktəblər arasında bilik körpüsü yaradılır. Başlıca hədəf şagirdlərin intellektual səviyyəsinin yüksəldilməsi və dünya görüşlərinin genişləndirilməsi, istedadlı gənclərin aşkarlanması, həmsinin fəallarla yanaşı, passiv məktəblərin də aktiv ictimai həyata cəlb olunmasıdır.
Qardaşlaşmış məktəblər layihəsi təkcə məktəbləri ətrafına toplamır. Eyni zamanda tələbələr də könüllü qismində burada iştirak edir. Gələcək mərhələlərdə ölkə arasındakı bütün məktəblər layihəyə qoşulacaq, beləliklə Bilik Fondu Azərbaycan məktəblisinin həyatına yeni rəng qatacaq. Millətlər arası, multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri, Bilik Fondunun Himayəçilik Şurasının üzvü Akademik Kamal Abdullayev fondun əməkdaşları ilə keçirdiyi treyninglərdə vurğulayıb ki, ölkə prezidentinin tövsiyəsi ilə reallaşan ölkəmizi tanıyaq tur aksiyasının davamı olaraq Bilik Fondunun layihələri çərçivəsində şagirdlərin Azərbaycanın müxtəlif bölgələrinə etdiyi səfərlər təkcə onları Azərbaycanı yaxşı tanıtmaqla məhdudlaşmır. Bu, həm də uşaq və yeniyetmələr, həmçinin bölgələrin ziyalıları arasında dostluq, qardaşlıq münasibətlərinin yaranmasına böyük təkan verir. Bilik Fondunun il boyu bilik proqramı çərçivəsində tanınmış alimlər, xarici ölkə səfirləri, beynəlxalq təşkilatların rəhbərləri şagirdlərə mühazirələr oxuyurlar. Sentyabrın 15-də Bilik günü münasibəti ilə Azərbaycanın bütün rayonlarında belə dərslər keçirilir. Akademiklər, professorlar, ictimai xadimlər, diplomatik korpus rəhbərləri 70-dən çox məktəbdə ilk dərs günü Azərbaycan bugün sabah mövzusunda mühazirə deyirlər. Belə mühazirələr davamlı olacaq. Bilik Fondunun lektorları ən ucqar rayonlarda və kəndlərdə əhalini maraqlandıran mövzularda çıxışlar edəcəklər. Bilik Fondunun Docento Dissimus layihəsi çərçivəsində Rabitə və Yüksək Texnologiyalar Naziri ilə birgə distant mühazirələrin təşkil olunması planlaşdırılır. Onlayn sistemlə Azərbaycanın 15 bölgəsində virtual konferanslar təşkil olunacaq. Layihəyə cəlb olunacaq rayonların 300-ə qədər sakini, tanınmış yerli və xarici elm adamlarının virtual mühazirələrini dinləyəcək, konferanslara interaktiv olaraq qatılacaqlar. Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu marifləndirmə məqsədi ilə müxtəlif istiqamətlərdə layihələr həyata keçirməyi planlaşdırır. Bunların içərisində Ustad və Şəhid, Auditoria Plus, Azərbaycan Bayrağı, Epizod kimi layihələr də var. Bilik Fondunun kollektivi olaraq, dövlətimizin bizə göstərdiyi bu yüksək etimadı doğrultmaq üçün əlimizdən gələn etməyə hazırıq.